bugün yeni vəkil qoşulub. Yeni vəkil dedi ki, mən yəni bugün müqavilə bağlamışam. Biz etiraz etdik. Yəni prokuror dedi ki, vəkilin qoşulması, yəni müdafiə hüququna bağlı bir şey deyə bilmərəm, amma cinayət işinin təcəllənməsinə etiraz elədi. Mən də etiraz etdim, bildirdim ki, bu ancaq açıq-aydın uzatmadır, əsasız uzatmadır. Məhkəmə təzə vəkilin orderini qəbul etdi və onun işlə tanış olmağa 3 həftə vaxt istəmişdi. Məhkəmə də gələn həftənin 3-cü günü yox, növbəti həftənin 3-cü günü deməli ona işlə tanış olmağa vaxt verdi. Cinayət işindən bağlı qaranlıq qalan bir şeylər varmı? Yox. Biz onu indi növbəti prosesdə biləcəyik ki, istintaq da təzələnirmi, yoxsa yekunlaşır. Təzələnə bilər. Heç bir aldım. Yəni, xüsusi yeni bir məlumat falan olarsa, belə necə təzələnə bilər? Bütün istintaq hərəkətləri bitib, bütün sənədlər yoxlanılıb, bilmirəm, sübutlar tədqiq edilib, şahidlər dindirilib, hətta dövlət təmsilçisi də mən də çıxış etmişəm. Qarşı tərəfin vəkili müdafiə nitqi çıxış edib, yazılı da təqdim edib məhkəməyə. Yeganə qalan son sözü idi. Başqa bir vəkili var idi. Onun bilirsiniz ki, 3 dənə vəkili var. Həmin vəkil də iştirak edirdi, xanım vəkil. Sadəcə məhkəmə yeni vəkilin işlə tanış olmasına görə məhkəmə prosesini təxirə saldı. Amma mən buradan Azərbaycan xalqına bütövlükdə səslənirəm. Son dövrlər görürsünüz ki, cinsi zorakılıq faktlarına qədər çoxalıb. Bu bizim hər birimizin başına gələ biləcək problemdir. Ona görə mən bütün Azərbaycan xalqının aydın təfəkkürlü insanlarını bu məsələdə sona qədər bizim yanımızda olmağı və bu hakimiyyətin bu çirkin oyunlarına, məhkəmənin çirkin oyunlarında bizi yalnız buraxmamağa çağırıram. Mən buradan elə bax birbaşa da İlham Əliyevə müraciət edirəm ki, sizin idarə etdiyiniz ölkənin məhkəmələri bax bu gündədir.